Sağ olun, çatmış isin. Çok sağ ol, var ol, var ol. اللهم صل على محمد وآل محمد اللهم اغفر للمؤمنين والمؤمنات والمسلمين والمسلمات الأحياء منهم والأموات سيما إلى الروح المرحوم المغفور المنظور مع أموات الحاضرين وبحق محمد وآله وبالفاتحة Allah sizin de ömür versin. Zahmet çekip gelmişiz bu seyredezi bir ziyaretine. Zahmet vermiş hem size. Allah size can sağlığı versin. Uzun ömür versin. Allah size can sağlığı versin. Bizim gelmemizin sebebi tedbir etmek istedik. Seyredezim için, Güzel Ekber sahibi için, Zerdabi için, Celil Mehmet Kuluzade için, Abbas Sehat için, Abdülrahman Hakverdiyev, bir de Üzeyir Acıbeyev. Bunlar dahiler bize göre elleşirler, yaşayırlar, yazırlar ki biz bilgileri al güne çıkın. Şimdi Şamakalı gelenin yollarına bakın. Nece aba, nece güzellik. Adam için lezzetli. Ne için? Bunlar zahmet çekimler bizim. Şimdi bizim de zahmetimiz 100 ülkeçim üstünden şimdiki ağır güne çıkmışız. Biz de zahmet çekeriz. 100 yıldan sonra da bir başka nesil, 50 yıldan sonra bir başka nesil olan sizleri de yad edecekler, bizi de yedi elerle, elmezle, yad ederler. Ancak siz alim sizin, sizi mütlak yad edecekler. Yani sizi yedecek. Allah size ömür versin. Allah Hacı Kerem, Allah size ömür versin. Size, Allah sizden razı olsun. Allah sizden razı olsun. Güzel yolumuzu yakın alınır. Çok sağ olun, zahmet verdim size. Zahmetinizi halal alın. Bu ki ya bana. Halal olmasa da olay. Ancak bu kişiye göre halal ediyoruz. Allah sana da uzun ömür ver. Can sağlığı ver. Sağ ol. Salgımızı yaşadır sana. Hacı Allah sana razı olsun. Buyur, buyur. İnsanın gerek bu günü dünenindən gözəl olsun. Bəli. Həqiqətən də bizim bugünkü günümüz dünənki günümüzdən daha gözəldir. Çünki biz gəlib Azərbaycanın bu cür mütəfəkkir insanı, Seyid Əzim Şirvanı, həqiqətən də biz onun aşığıyıq. Bütün şairlər onun aşığıdır. Gəlmişik bu gözəl məkana, Seyyid Peyğəmbər evladının qəbrini ziyarət edirik. Həm eyni zamanda ruhani idi, eyni zamanda böyük Türk ədəbiyyatına böyük töhfələr verən Seyyid Əzim Şirvanın qəbrinin kənarında. Doğrudan da bu günümüz çox gözəl bir gündür. Allah sizdən də Hacı razı olsun. Təşkilatçılığa görə. Sağ olun, çox sağ olun. Böyülüyə görə Allah hacın da canını sağ eləsin inşallah. Allah hamımızın canını sağ eləsin. Amin. Allah var eləsin Allah inşallah. Allah canımızı sağ eləsin, Allah köməyimiz olsun, Allah hamımızdan razı olsun. Allah Teala Hac İntiqam qardaşımıza can sağlığı və onun təşəbbüsü ilə yəni bu məclislər təşkil olub uzun illərdir. Bugünkü günün məclisi də Hac İntiqamın məhəbbəti, ürəyi dəryadır və ona da təşəkkür edirik ki, onun təşəbbüsüdür və biz Bakının kəndlərindən, Bakıdan, Bakı kəndlərindən salamlar götürmüşük Seyid Əzim Şirvaniyə. Biz Bakıda Buzona kəndində onun oğlu Mir Cəfər ağanın qəbri bildiyimiz kimi Cəfər, ey Nuri Didey Seyyid, Qönçey Növrəsi Didey Seyyid hər şehirlərində, nəsihətnamələrində İsleyli oğlu Mir Cəfərin həmişə ünvanladığı şehirlərdə yad edibdir. O həmin Mir Cəfərin qəbri Buzona kəndindədir. Mən 2 gün bundan qabaq o qəbri ziyarət edirdim və onun öz oğlunun salamını götürmüşəm və bu zona cəmatının Bakı ətraf kətlərindən, Mərdəkan, Şüvəlan, bütün bu dövrə, bütün bu bizim
xalqımız Başdağa kəndi. Hamısı Seyid sevəndirlər, Seyidi tanıyandırlar. Ona görə də bu məclisin bir də zəhmət çəkəni Azərbaycanın demək olar ki, ilk divan bağlayan xanımı Gülarə xanımın, həqiqətən Gülarə Munisinin zəhməti çox böyükdür. Onu burada biz qeyd eləməliyik. Bu işlərin də onun senar müəllifidir, quruluşçusudur, bu işləri bərpa eləyəndir. İndi onun nəqahəti var, gələ bilmədi, amma biz onun da salamını çatdırırıq burada, ağaya bu torpağa, ağaya çatdırırıq. Hər yerdə, hər məqamda, hər məkanda bizim əzizimiz Seyid Əzim Şirvani, biz ondan istifadə edirik və yaddan çıxada bilmək. Ey, dünyada bina cahı cəlal eyləmək olmaz, qəmxana olan mülküdə hal eyləmək olmaz. Nadan ilə əyləşmə, gedib ağılı axtar. Bu cəhlənəc, kəsb-i kəmal eyləmək olmaz. Bidar olursan qəbirdə, qəflət yuxusundan. Yəni, deyək, birdən qəbirdə oyandın, qəflət yuxusundan, bastırılmaz. Ondan sonra dünyanı xəyal eyləmək olmaz. Heç söyləmə dünyada ki, cənnət də mənimdir. Həqdən bu təmənnanı sual eyləmək olmaz. Seyyid hərəmi həşridə xaliq əmər istər, məhşərdə durur. Cəngizi dal eləmək olmaz. Allah rəhmət olsun Seyyidəmizə. Ey nuru səmavatı zəmin, gərçini hansan? Ey nuru səmavatı zəmin, gərçini hansan? Əmma nəzəri arif-i danada əyansan, batın gözünün yox səni görməkdə qüsuri, zahir gözü görməz səni, əlbəttə nihansan. Zahir gözü görməz səni, əlbəttə nihansan. Mən də elə təbərrükən Seyyiddən iki beyt cəz elədim. Bir də ki, bizim Seyyid Əzim Şirvanının bu ki, başdaşı qəbrinin sandığasıdır. Orada iki beyt şeir yazılıb. Deməli, biri deməli Azərbaycancadır, ərəb ərəfbası yazılıb. Biri də farsçadır. Mən istərdim bunları oxuyayım, fikirdə bunları da sala salırlar. Deməli, Seyyid Əzim Şirvanının sinədaşçında, qəbrinin sinədaşçında iki dənə beyt şeir yazılıb. Beytin biri məruf Azərbaycan dilindədir. Möftü cismanı ilə sanma mənim ölməyimi, bu tərəfdə yazılıb. Möftü cismanı ilə sanma mənim ölməyimi, Seyyida ölmərəm aləmdə səsim var mənim. İkinci beyt farsça şeirinin beytidir. Seyyida, məqsəd-i xud, xahz eyvan-ı nəcər. Ey Seyyid, öz Dileyvi Necəf şəhərindən istəkilər, Həzrət Əlinin qəbri oradadır, yəni İmam Əlidən istəkilər. Heç xahəndə əzin dər nərəvəd bi məxsul. Çünki elə bir qapıdır o qapı ki, İmam Əlinin qapısı ki, hər diləyi, heç bir arzusu olan orada naumid qeydməyibdir. Sən də öz istəyi oradan istəkilən ki, istəyi Allah-u Teala həyata keçirsin. Allah rəhmət etsin, Seyyid Əzmin sinə daşında, səndurasında bu beytlər yazılır. Belə bir bayatı var, deyir ki, əzizim min aya dəyər, qaşlarım min aya dəyər, il var bir günə dəyməz, gün var min aya dəyər. Mən sanıram ki, bizim bugünkü günümüz doğrudan min aya dəyən bir gündür. Çünki ağanı ziyarətə gəlmişik. Allah ağaya qəriq rəhmət eləsin. Amin. Ağanın qiymətini biz verənmərik, ağanın qiymətini Allah verib. Bir şəxs ki, Müjdəl Əbər Sabir kimi şagird yetirə, onun qiyməti bizə yox bəşəriyyətə məlumdur. Və istərəm ki, ağa özü, hacı da orada dedi, Həzrət Əli aşıqlarından bir olub, Həzrət Əlini sevənlərdən olub. Ona görə istərdim ağanın qanşarında Həzrət Əli ağamız haqqında bir şeir deyəm inşallah. Ərəb əbdəbitlə davaya girib, qılıncın başına yendirən Əli. Neçə məzlumların olub dayağı, zülmət çırağını yandıran Əli. Sənə dayaq durdu haqla ədalət, ışırı bilmədinə şəhər nəkət. Məhəmməd meyrəcə gedəndə xəlvət, namazda bu sirri bildirən Əli. Dedilər Süleyman xəyala dalıb, Rüstəmin zülmündən zülmətdə qalıb, öz meydin qolunun üstünə alıb, ağ dəvə belinə mindirən Əli. Götürdüm boynuna hansı mətləbi, sənə dayaq durdu Xudayi Nəbi, Xeybər davasında vurun mərhəbi, günü günortadan döndərən Əli. Elə ki, bətində oldun səfərbər, ordaca Quranı eylədin əzbər, qapıdan girəndə ulu peyğəmbər, Bətindən anasın qaldıran Əli. Kərəm sənə qəmbər təki vuruldu,
yollarına 100 bin fitne kuruldu. 6 aylıkta Şirigov'dun yoruldu. Neçe pehlevanlar öldüren Ali. Ağaya Allah rahmet eylesin. Allah sizden razı olsun. Allah rahmetinizi halal eyleyin. Çok sağ olun. Orzunuzdur. Ey oğul Hazreti Resulullah, dedi Erkasibü Habibullah. Enbiyalar hem ehli sənət idi, Adem'in sənəti ziraət idi. Oldu xəyyat Hazreti İdris, xəlqi ol elmi eyledi tədris. Dəxi bəzzaz idi xəlili xuda, dikməbənd idi Yunus-i Ziba. Hazreti Nuhdur ey oğul Neccar, gəmi elmini u eyleyib izhar. Sibt-i İmran olub şu Eybə çoban, oldu Davud Zərgəri Dövran. İbni Davud sənəti Zənbil, Zəkəriya Kərim Bafidi bir. Həzrətin sənəti ticaret idi, dəxi o şəh əhli sənəti idi. Çox zaman o sərvəri ki, onun öz əli ilə tikib, satıb, nəlin. Allah rəhmət eləsin, Seyyid Əzim Şirvani ki, ey oğul, bil ki, Adəmi bikar, avar adam, işsiz adam. Ey oğul, bil ki, Adəmi bikar, xuş olan bir odundur, layığınar. Quru bir taxtadır, yandırmağa layıqdır. Bikar adam işdir. Görək işlə məşğul, bu işdir. Mənəvi bir işdir. Allah hamımızı çatır. Allah qabağında mənəvi borçdur. Borçdur. Kərəm müəllim Mirzə Ələkbər Sabirdən də ad apardı. Yəni, həm müasiri olub Seyyid Əzimin. Ondan da bir neçə misra desəyim, gözəl olmaz. Çox gözəl olmaq. Bir də onu da ziyaretəyə gedərik də, Sabir də ziyaretəyə gedərik. Hər eşə. Zəhmət verəcəm. Sakya bu görürüm. Maşallah, sən heçdir. Gələrim sana. Ne yaş gəlpsin bura, bura gəl. Biz zahidin əksimə düşsək, nəzəri xudbini... Zahidin əksimə düşsək, nəzəri xudbini, görür ayinəy zatımdə o bir bidini, zənn edir əqli qəsiri ilə o mənhus mənəm, o mənə lənət edir, mən deyirəm amini, geç tez əlbəttə kəsər bir bu qədər lənət onu, yerdə qalmaz mənim aminim onun təlini. Bu neçə misradır Mirzə Ələkbər Sabirin? Bir üzrəm, bir neçə, bir, iki kitabımsa bunu bulacaq. Üzrəm, hacı bu şey, bu sözü deməsə olmaz. Bir şey də deməmək ədalətsizlikdir. Allah Hazreti Qama can sağlığı versin. Biz ailəmiz üçün, uşağımız üçün, elimiz obamız üçün nəsə eləyəndə balaca deyirik, o ki var əziyyət çəkdik. Amma bu kişi düz 30 il bundan qabaq hacı şahiddir ki, bu el üçün, xalq üçün, gücü çatana qədər, nə imkanı varsa o işləri görüb. Allah səndən razı olsun, hacı. Allah sənə çoxlu var, dövlət versin. O qalan bütün arzuları çatacaq. Bu adam özü üçün eləmir, xalq üçün, Azərbaycan üçün eləyir. Çox sağ olun, var olsun. Bu 2019-cu ili prezidentimiz İmadətli Nəsimi ili. Yəni biz onun Şirvandayıq, Şamaxıdayıq da. İmadətli Nəsimi ili elan eləyib. Nəsiminin, İmadətli Nəsiminin 650 illiyi anadan olması. Və o münasibətlə də deməli, dövlətimiz, hökumətimiz bu neçə gün bundan qabaq dekabrın 6-sı 650 min Azərbaycanda ağac əkilib. Prezidentimiz özü də iştirak edib, Mehriban xanım özü də orada iştirak edib. Və Nəsimi də bu torpağın, onun qardaşı Şaxandanın qəbri buradadır. Mən istəyirdim ki, bizim dostumuz, əzizimiz həm Şaxandanı ziyarət edəyək, həm də qismət olub bura, biz elə bir yerdəyik ki, burada hamısı buradadır, Nəsimi də buradadır. Seyyid Əzim də buradadır, Sabir də buradadır, bütün məşhurlar hamısı bu Şirvan torbağındadır. Baba Nəsimi də buradadır, bir də Nəsimidən düzün burada naxadı. Yəni, Seyyidin birini deyil. Əla, Seyyidi deyilir. Maşallah. Nəsimidən ot. Biz burada deyərik. Doğrudan da bu gün, neçə gündə elə bizim dəyərli üstadımız zəng edir, deyir ki, uşaq biraz hava. Biraz narahat olduğu üçün belə bir bu vəziyyətə düşmüş indi. İndi şey qış ayıdır da, dekabr ayıdır, belə olmalıdır. Allahın məsləhəti tələbdir. İnşallah biz torpaq doğrudan da böyük nəhəng insanlar yetişdirib, ədiblər, şairlər yetişdirib, böyük Arifibillah dərəcəsində çatan şairlərdir bunlar doğrudan da. Ustad Seyyid Əzim deyir ki, Şamaxı üçün yazılıb ki, şərabi nabidə xərçən tüzlüb bir bədzəh var. Vəli o şox ilə içməkdə öz cəhaləti var. Zamanə təkk etirib, Hüsnədə bu şirvani gəzin təfəssüh edin, əlimin vəlayəti var. Deyirlər, aqibətül əmr bir qiyamət olur, bu şəhər ikrəvəli gündə 100 qiyamət var. Deyirlər, özcə yerin əhl-i hüsn-i zibadır, bu şuxilərdə vəli, bu şuxilərdə vəli, özcə bir məlahət var. Baxın, bu məclisə diqqətlə bir sizi tanrı,
Nə yerdə bunlara manənd hüsn-i surət var? Yığıb bu büsağı tükrə hürri qılbağını, inanmazam desələr bundan özdə cənnət var. Bu bəzmi işrət ərə seyyidi salın yağda, gedibdir xoşəvəli sinəsində həsrəti var. Allah ustadə rəhmət edəm. Allah rəhmət edəm. Allah sənə can, maşallah, əla, gözəl. Çox sağ ol, Allah rəhmət edəm.